Allah-u Teala buyurur ki, müminler, zakirler, zikredenler, o kəslərdir ki, deyir ki, nə bir ticaret, nə də bir alver, onları Allah'ın zikrindən saxlaya bilməz. Mümin bəndələrim, deyir, elə bəndələrdir ki, məni qoymaz, o yadından çıxar. Yəni, o əzəmətli varlıq, istəyir bizə desin ki, mənim əzəmətimi, ola bilməz, mənim əzəmətimdən bəndələrim qəflətdədir. Təsəvvür edirsiniz, ya mənim əzəmətimdən qəflətdədir. Qəflətdə olmayanlar mümin deyirlər, onların işim yoxdur, qoy getsinlər. Amma bir kəs mənə iman gətiribsə, ola bilməz ki, məndən qəflətdədir. Necə ola bilər ki, mənim əzəmətimi, yer var ki, Allah bu söhbəti hiç dilinə gətirməsin. Bir mənada bu, elə bil ki, biraz da kəş heç Allah buna məcbur edilməyəydi, bir mənada da. İnsanlar üçün məcbur edilib. Eyni ilə bunu oxşu ki, bir ata, onun övladları var, az yaşlıdırlar, nə bilim, başa düşmürlər də. Valideyninə qarşı həddindən artıq ehtinasızlıq edirlər. Ata da deyir ki, mənim balam, olmaz ya ataya qarşı, ataya qarşı bu qədər hörmətsizlik olmaz, ataya qarşı bu qədər gərək eləməyəsən. Necə valideyn məcbur qalır öz övladına belə demək ki, mənim balam, eləmə ya, ataya adam belə eləməz. Məcbur qalır, alimlər Allahı eyni sözlə. Deyir ki, ey iman, deyir, mümin bəndələr, mümin bəndələri, nə alver, nə ticarət Allahın zikrindən yayındırmaz. Təəssüflər olsun o kəslərə ki, Allahın zikrini tərk edirlər. O ürəklərə təəssüflər olsun ki, onlar açıq-aşkar bir pozğunluq içindədirlər. Kim Allahın zikrini əhəmiyyətli hesab etməzsə, Quran ayələrdə bu, Zuxruf 36, ona bir şeytan müsəllət edərik. Artıq o ondan heç vaxt ayrılmayan bir yoldaş olar.